The coronavirus is the biggest threat this country has faced for decades. İngiltərədə qəzetlər azadlığın sonu, təcrid və evdə qalmalısan başlıqları ilə pandemiyanın yayılmasını dayandırmaq üçün qismən komendant saatı elan ediblər. İngiltərə qəzetlərinin manşetlərində başnazir Boris Johnsonun küçələrə çıxmağa məhdudiyyət qoyması, market və apteklərdən başqa bütün ticarət müəssisələrinin bağlanması üçün tədbirlər gördüyü qeyd edilib. Azadlığın sonu başlığı ilə The Daily Telegraph xüsusi olan görüşlərin qadağan edildiyini, əks təqdirdə cəzalar tətbiq ediləcəyini və əsas məhsul satmayan müəssisələrin bağlanacağını bildirib. Hesabatda alimlər pandemiyanın bu sürətlə davam edəcəyi təqdirdə xəstəxanaların düzənsiz hala gələ biləcəyi ilə bağlı xəbərdarlıq etdiklərini qeyd edib. Qeyd edək ki, Böyük Britaniyada virusu 6650 nəfər yoluxub ki, onlardan 335 nəfər həyatını itirib.